Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinə bugünkü qonağım iqtisadçı, ekspert Nazim Məmmədov. Nazim Məmm, xoş gəlmiş studiyamıza. Salamlayırıq sizi. Nazim Məmm, son proseslər barəsində danışmaq istəyərdik sizlə. Devalvasiyadan sonra görüşmüşdük, ondan sonra şərhlərinizi eşitmişdik. Bundan sonra aparılan işlərlə bağlı baxışlarınız necədir? Razı, qani eləyir misiniz? Hesab edirəm ki, ölkədə islahatlar aparılmaq istiqamətində gedir və cənab prezident bilirsiniz özünə köməkçi təyin edib, iqtisadi məsələlər üzrə, iqtisadi islahatlar üzrə yeni bir köməkçi təyin edib və qeyd edim ki, bütün nazirliklərdə apellyasiya şuraları yaradılır və bu vətəndaşların mərkəz icra hakimiyyəti orqanlarına haqlı şikayətlərinin araşdırılmaması ilə bağlı olan problemlər aradan qaldırmalıdır. Ancaq bu proseslər müsbət tərəfini biz görürük ki, cənab prezident bu və ya digər toplantılarda sahibkarlığa dəstək nümayiş etdirir. Sahibkara mane olanları Azərbaycan dövlətinin xəyanətkarları hətta belə adlandırır və bu istiqamətdə mesajlar verilir. Görülən işlər isə, yəni bunun təhlili onu göstərir ki, bir çox nazirlik və komitələr müxtəlif toplantılar keçirərək sanki bir kampaniyaçılıq yarışındadırlar və kifayət qədər islahat aparılacaq sahələrdə belə biz o kampaniyaçılığı görürük. Adi gözdən görülən odur ki, deyək ki, Gömrük Komitəsinin idxalda və ixracda monopoliyasını aradan qaldırmaq əvəzinə mən çox təəssüf edirəm ki, Gömrük Komitəsinin rəsmləri ictimaiyyətə açıqlama verdikdə bu və ya digər formada güya Azərbaycan iqtisadiyyatının təhlükəsizliyini qorumaq kimi bir böyük öhdəlikləri olduğunu aşılayırlar. Ancaq müstəqil iqtisadçılar və digərləri haqlı suallar qoyurlar idxalda olan yayınmalarla bağlı, idxal qiymətlərində müxtəlif ölkələrlə güzgü statistikasının əsasında göstərilən rəqəmlərə açıqlama verilmir. Ümumi sözlərlə ifadə olunur ki, Gömrük Komitəsi işləyir və davam edir. Və dünən Gömrük Komitəsi əməkdaşlarının sosial müdafiəsini gücləndirmək üçün görürsünüz, cənab prezident bir sərəncam da imzalayıb. Yəni, yığılan vəsaitin, büdcədən kənar fondlara yığılan vəsaitin 50%-ə qədər qaldırılması, onların maaşına əlavələr olması bir daha bunu göstərir ki, ələ baxımlıqdan azad olunması üçün bir tərəfdən addım atılır. Digər tərəfdən, mən ümumilikdə o büdcədən kənar fondların ləğv olunmasını tərəfdarıyam, iqtisadi nöqteyi nəzərdən. Çünki bunlar o vaxtı ilə biz danışdığımız konvert maaşlarının rəsmiləşdirilməsi formasıdır. Bu büdcədən kənar fondlar nədir, yəni nə funksiyasını daşıyırlar? Büdcədən kənar fondlar demək olar ki, bütün nazirliklərdə bu var. Yəni, bu o deməkdir ki, xidmətdən və yaxud cərimələrdən, belə demək mümkünsə, cərimələrdən yığılan vəsaiti həmin cərimə yığan qurumların əməkdaşlarına, maaşlarına əlavə ödənilsin. Yəni, bu o deməkdir ki, bu cərimələrin artırılmasını stimullaşdırır öz-özlüyündə. Yəni, onlar daha rüşvət almırlar, belə deməyə açıq-aşkar. Ancaq rəsmi cərimələri artırırlar, bunu biz gündəlik həyatımızda hiss edirik. Yol polislərinin cəmfəşanlığı olsun, Əmlak Komitəsinin əməkdaşlarının cəmfəşanlığı olsun. İstənilən sahəni bunu göstərmək olar. Gömrük, vergi, yəni bütün qurumlarda hansının ki, səlahiyyətləri var, sosial müdafiə fondu, hansı ki, sahibkarla təmasda olurlar, onlar daha artıq deyək ki, sahibkardan o rüşvəti götürməyəcək, belə demək mümkündürsə, deyək, daha çox cərimələr yazacaqlar. Bu cərimələr də dolayısıyla olunan gələcəkdə onların əmək haqqına əlavə olunacaq. Qeyd edim ki, bir neçə il bundan qabaq, hətta Milli Məclisdə biz olarkən bu fondların olmamasını təşviq etmişdik və bir dəfə hökumət bunu büdcədən götürmüşdü. Yəni, belə demək olsa, büdcədən kənar fondlara yığılan vəsaitlər birbaşa büdcəyə köçürülməlisə haqqında qərar qəbul edib. İndi mən tam məlumatlı deyiləm, o qərar ləğv olunub, görünür ki, bu hadisələr baş verir və ümumilikdə sahibkarlıq mühitinlə bağlı sonuncu biz görüşümüzdən sonra mən bir kampaniyaçılığı hiss edirəm. Mən dəfələrlə qeyd etmişəm ki, iqtisadi böhranlar zamanı hökumət əslində
optimallaşdırılmalıdır. Yəni bunda toplanan qurumlar, Nazirlər Kabinetinə daxil olan qurumların sayı azaldılmalıdır. Bir-birinin funksiyalarını təkrar edən qurumlar birləşdirilməlidir. Biz dəfələrlə biz örnək gətirmişik ki, bütün ölkələrdə bu belədir, Azərbaycanda bu niyə olmasın? Ancaq görünən odur ki, elə qurumlar var ki, onlar qərar qəbul edilən anında təsir etmə imkanları var hökumətin qərarlarına və bunlar hələ də mövcuddurlar. Mən əslində gömrük komitəsinin ləğvini bəli, istəyirdim. Təklif etmişdiniz, bəli. Ləğv demək olmaz buna, funksiyaların daha da dəqiqləşdirilməsi və istənilən fiskal siyasəti həyata keçirən qurumların bir yerdə cəmləşməsini istəyirəm. Bəli. Yəni bu Vergilər Nazirliyində ola bilər. Bu təcrübə Gürcüstanda olub neçə illərdir və effektiv nəticə verib. Ona görə mən təklif edərdim ki, bu qurumların birləşdirilməsi haqqında hökumət yenə də fikirləşsin. Bu iqtisadiyyatın daha da şəffaflandırılmasına gətirib çıxardar. Həm də sahibkarların əlavə dəyər vergisinin ödənilməsi ilə bağlı, əvəzləşdirilməsi ilə bağlı illər boyu yaşadıkları problemi bir dəfəli həll etmiş olar. Yol polisləri ilə bağlı misal çəkdiniz, onların cərimələrlə bağlı misal çəkdiniz. Mən bir replika demək istəyirəm ki, gəlin yol polislərinə toxunmayaq. Onlar çox həssas olublar son dövrlər. Yəni nəsə danışarıq onlar barəsində, sonra bizi məhkəməyə verərlər ki, hansısa polisin ürəyə gedib hospitaldadır falan. Yəni bizi cərimələyə bilərlər bununla bağlı. Çox maraqlı yanaşmadır. Büdcədə dəyişikliklər edildi bundan sonra. İslahatlar mövzusunda bir qədər sonra suallarım olacaq, amma büdcəyə olan dəyişikliklərə də münasibətiniz. Yəni bu büdcəyə edilən dəyişikliklər Azərbaycan büdcəsinin ilin sonuna qədər yetməsinə kifayət edəcəkmi? Siz bilirsiniz ki, büdcəyə dəyişirlik neftin qiyməti ilə bağlıdır əsas olaraq. Çünki hökumət gələn gəlirləri dəqiq bilməlidir ki, xərclərini də müəyyən etsin. Ona görə əvvəlki büdcədə neftin bir barelinin qiyməti $50 götürülmüşdürsə, yenidən dürüstləşdirilmiş büdcədə $25 götürüldü. $30 deyildi, amma 25 götürüldü. 25 götürüldü. Və güman edirəm ki, ortalama neftin qiyməti il ərzində $30-$35 civarında olacaq və bu da əlavə vəsait deməkdir. Hökumət hər hansı bir layihələri davam etdirə bilər. Və əsas dəyişikliklərdən biri də ondan ibarət idi ki, investisiya layihələri azaldılsın. Təbii ki, bütün ölkələrdə bu baş verir. Harada ki, iqtisadi böhran var. Hökumət uzun müddətli proqramlarını biraz təxirə salmağa üstünlük verir. Qısa müddətli proqramlarını həyata keçirmək üçün. Qısa müddətli proqram ondan ibarətdir ki, büdcədən maliyyələşən təşkilatlarda çalışanların maaşları təmin olunsun. Dövlət büdcəsindən əmək haqqı və ona yanaşı tutulan ödənişlər həyata keçirsin. Sosial müdafiə olunan xərclər vaxtı-vaxtında ödənilsin. Buna görə büdcənin dürüstləşdirilməsinə mən normal baxıram. Bu problem deyil. Bəzi bizim hörmətli həmkarlarımız bunu qeyd edirlər hökumətin dırnaqarası bacarıqsızlığı kimi. Mən ancaq bu fikirdə deyiləm. Və düzdür, elə bir institutlar işləməlidir ki, proqnoz verən institutlar dünyada gedən prosesləri əvvəlcədən proqnozlaşdıra bilsin, deyə bilsin. Çünki bu hadisələr bir neçə il bundan qabaq artıq proqnozlaşdırılırdı ki, Amerika Birləşmiş Ştatları deyək, neft ixracını öz ölkəsindən açıq elan edildi. O konservləşdirilmiş deyək, quyuların açılmasına şərait yaratdı. Üstəgəl şis qazının, şis neftinin bazara çıxarılması üçün kommunikasiyalar artıq işlənildi, hazırlandı və belə demək olsa alternativ bir enerji bazarı yaranıb. Yəni əsas olaraq da Amerika qitəsindən Avropa qitəsinə həmin məhsulların ötürülməsi prosesi baş verdi. Və bütün bunların fonunda bizim hökumət nümayəndələri də əsas olaraq İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi gərək bunu proqnozlaşdıra bilərdilər. Ancaq çox təəssüf edirəm ki, Azərbaycanda çox qısa vədəli problemləri həll etmək daha üstünlük verilir. Baxmayaraq strateji baxımdan Azərbaycan 2020 strategiyası var. Başqa ölkələrdə bu daha uzun müddəti əhatə edir. Ancaq görünən odur ki, hər bir nazirlik, hər bir komitə öz işini normal göstərmək üçün müəyyən bir teleproqramlar hazırlayırlar, müəyyən bir tədbirlər keçirirlər və bunun da işlərini bitmiş hesab edirlər. Real iqtisadiyyata dəstəklə bağlı nə mərkəzi bank, nə hökumət
bu gün məni qane edən addımlar atmır. Yəni bunu bir mənalı vurğulamalıyam. Amma söhbətimizin əvvəlində dediniz ki, islahatlar gedir. Yəni siz baş verənləri, yəni atılan addımları islahat kimi qəbul edirsiniz. Çünki bir çox ekspertlər bunu islahat adlandırmırlar və söyləyirlər ki, hökumət heç bir addım atmır. Bu və yaxud da ki, islahatın imitasiyasını aparır. Müxalifət partiyaları deyirlər ki, hökumət bizim təkliflərimizi götürür, amma onları yerinə yetirmir, onun özünə uyğun şəkildə, özünə sərf edən formada qoyur və bu da heç bir nəticə verməyəcək. Siz necə? Atılan addımları islahat kimi qəbul edirsiniz, yoxsa bunların xeyri olacağını düşünürsünüz? Mən hesab edirəm ki, bütün dünyada istənilən hökumətlər, yəni onu qeyd edək ki, özünə sərf edən addımları atır. Yəni bu Azərbaycan hökuməti də bundan istisna deyil. Yəni istənilən ölkənin hökumətini götürsək, yəni ona təsir edən müxalif qüvvələrin bu və ya digər formada belə demək olsun, başını qatmağa daha çox üstünlük verir. Və bunda bir qəbahət görmürəm. Yəni siyasi qurumlar siyasi hakimiyyətdə qalmaq üçün bu addım atmalıdırlar, atırlar da. O ki, qaldı o sualın digər tərəfi var ki, nə qədər o müxalif partiyalar, müxalif qüvvələr nə qədər təsirlidir ki, hökumətin qərarına təsir etmiş olsunlar. Yəni elə təkliflər olmalıdır ki, onlar həyata keçirilə bilsin. Digər məsələlər biz şahidiyik ki, kifayə qədər populizm təklifləri var, deyək ki, kreditlərin silinməsi ilə bağlı olsun digər. Bunlar kifayət qədər səslənib və yaxud hökumətə elə təkliflər verirlər ki, hökumət onda gərək dursun, hamısı istefaya geçsin, bununla da iş bitsin. Yəni bu təklifləri təbii ki, normal hökumət, o cümlədən Azərbaycan hökuməti qəbul etməz. Və imitasiya ilə bağlı mən onu deyə bilmərəm, ancaq məni şəxsən qane etməyin kifayət qədər məsələlər var. Məsəl üçün, Mərkəzi Bankın atdığı addımlar, yəni Mərkəzi Bank 10 milyard dollardan yuxarı vəsaitini, yəni rezervlərini dollardan manata çevirib. Ancaq bunun real iqtisadiyyətə verilməsini biz şahid olmamışıq. Ya belə davam olmalı idi ki, Mərkəzi Bank həmin vəsaitləri, konversiyasiya olunmuş vəsaitləri hökumətə borc olaraq verməlidir. Hökumət daha hansı bir deyək ki, strateji plan uyğulamalı idi ki, bunu banklar vasitəsilə real sektora versin. Bunları biz görmürük. Eyni zamanda kredit dərəcələrinin, kredit faizlərinin aşağı salınması ilə bağlı Mərkəzi Bankla hökumətin birgə atacağı addımları mən şahidi deyiləm. Qeyd etdiyim kimi, Nazirlər Kabinetinin kiçildilməsi, yəni optimallaşdırılması ilə bağlı adlan addımları mən görmürəm. Yəni bunları mən bunlar olmasa mən bugünkü situasiyadan çıxmağın daha çətin olacağını proqnozlaşdırıram və qeyd edirəm. İstənilən halda vergi bazasını genişləndirmək üçün daha çox məhsul istehsalını stimullaşdırmaq lazımdır. Mən bunu görmürəm. Sanki ayrı-ayrı qurumlar deyək ki, dövlət büdcəsindən hər hansı bir vəsaiti alıb, hər hansı bir maliyyə sxemləri vasitəsilə o vəsaitlərin mənimsənilməsi prosesi gedir. Yəni, bu kənd təsərrüfatına da aiddir, bu aqralizinqə də aiddir, sahibkarlığa kömək milli fonduna da aiddir. Biz bunun təcrübədə onu görürük ki, jurnalist araşdırmaları onu göstərir ki, hətta belə cənab prezident açılışını etmiş müəssisələr, sahibkarlığa kömək milli fondu vasitəsilə maliyyələşmiş layihələr, taxıl elevatorları olsun, süt fabrikaları olsun, istənilən sahələr, yəni emal sənayesi, onlar bir müddətdən sonra bağlanırlar, fəaliyyətləri dayanırlar. Biz onun kökünə baxanda görürük ki, bu layihələr kampaniyaçılıq xatirinə olunub, hər bir rayonda bir soyuducan bar tikək kampaniyası olub, sonra hər bir rayonda bir taxıl elevatoru tikək kampaniyası olub, hər bir rayonda bir sütçülük fabrikası tikək alınır, onun xam mal bazası olmadığına görə və o layihələr çox şişirdilmiş qiymətə olub və belə demək olsa, sahibkarlıq kömək milli fondu və yaxud aqralizinq və ya digərləri, biz bunu istinə edə bilmərik, hər hansı bir o sahibkarların dili ilə desək, müəyyən şapqalarını alıblar, bu vəsaitləri buraxıblar. Bu vəsaitlər də, dövlət vəsaitləri əslində dövlət büdcəsindən maliyyələşən kontraktların, o layihələrin biz mahiyyətini bilməliyik. Nə qədər buna vəsait ayrılıb, bu niyə dayanıb və bunlar araşdırılmalıdır. Demək olar ki, sahibkarlar gəlib çıxana qədər həmin vəsaitlər hamı qazanıb sahibkardan başqa. Sahibkar işini qurub başa çatdıranda məcbur olub artıq deyək ki, əlavə vəsait cəlb eləmək istəyib
dövriyə vəsaiti yoxdur. O xammalı almalıdır, təsərrüfat yaratmalıdır. Bunlar yoxdur, o təsərrüfatlar yaranmayıb. Bu vəsaitlər yoxdur, xammal olmayan bir müəssisə təşkil olunub, qırmızı lində kəsilib, bununla da diyanıb. Belə olan şəraitdə sahibkardan başqa hamı belə demək, öz paylarını alıblar, qazanıblar, sahibkar qalıb. Ona görə mən sahibkara, ümumiyyətlə kənd təsərrüfatından gedirsə söhbət, əsas bizim problemimiz bəli, kənd təsərrüfatıdır. Emal təsərrüfatının inkişafını etdirilməsi ilə bağlı son vaxt təkliflər səsləndirilir, bununla bağlı. Buna gəldikdə biz görürük ki, ünvanlı sahibkara ünvanlı vəsait verilməyib. Yəni, əgər banklar varsa, banklar dövlət büdcəsindən və yaxud deyək, mərkəzi bankdan mərkəzləşdirilmiş resurs almış olsaydılar, mərkəzi bank onların qabağında bir şərt qoymuş olsaydılar ki, bu vəsaiti sən bu faizdən yuxarı verməməlisən və real sektora verməlisən, onda bankla müştəri arasında olan problemləri üçüncü bir şəxsin qarışması düzgün deyil. Ancaq biz təcrübədən və gördük illər boyu, hər əlində bir dənə sahibkarlığa kömək milli fondundan bir dənə kağız gətirir ki, hə, bu layihəni bəyəndilər və bu layihənin həyata keçirilməsi üçün bankla sahibkar anlaşmalıdır. Bankın özünün o resursları yoxdur. Deyir, get sahibkarlığa kömək milli fondundan danış, barış. Bunlar da gedir, İqtisadiyyat Nazirliyinin tabirçiliyində olan bu qurum bu vəsaitlərin verilməsinə digər şərtlər irəli sürür. Digər şərtlər də dediyim kimi o şapkalardır və başqa şeylərdir. Və bunun nəticəsində 2 milyarddan yuxarı vəsait xərclənib, ancaq ölkədə normal bir emal müəssisəsi, emal sənayesi və yaxud belə demək olsa, sahibkarlıqla bağlı kənd təsərrüfatının inkişafına təkan verəcək bir qurumlar yaradılmıyıb. O şirkətlər ki, hansı ki böyük holdinglərdir, onlara daha çox vəsait verirlər. Onlar üçün fərqi yoxdur, onların onsuz da öz resursları var idi. Ancaq real sahibkar, hansı ki arxasında məmur durmayan sahibkar, Öz iş qurmaq sahibkar heç vaxt o fondlardan o qədər vəsaiti ala bilmir. Onun üçün onun girov bazası yoxdur. Girova gəldikdə biz də görürük ki, deyək ki, Beynəlxalq Bankın təcrübəsi onu göstərdi ki, insanlar var ki, 100 milyonlarla girovsuz vəsait götürüb, dövlət vəsaiti və bu real sektora getmir. Bu vəsaitlərin bir hissəsi gözdən pərdə asmaq üçün deyək ki, hansı bir şişirdilmiş layihənin açılışını elan ediblər. Və digər vəsaitlər köçürülüb xaricə, müxtəlif maliyyə mexanizmlərlə və yaxud başqa bir sektora gedib. Əslində bu, indi... Maxinasiya. Maliyyə maxinasiyasıdır. Korrupsiyadan başqa bir şey deyil. Nəticə itibarilə sonradan da iş adamları həbs olunur. Həmin iş adamları, iş adamı həbs olunan ölkəyə heç vaxt nə daxili investor gələr, nə xarici investor gələr. Yəni, mülkü mübahisələr bankla sahibkar arasında, hətta belə sahibkarın arxasında hansısa məmur durmuş olsa da belə, korrupsiya elementləri olmuş olsa da belə, o məmur zindana salınmalıdır. O məmur məsuliyyətə cəlb olunmalı, nəinki sahibkar. Hansı sahibkar? İndi bizə sahibkarı məcbur edirlər. Sahibkarın vasitəsilə deyək ki, o vəsaitləri geri qaytarmaq haqqında düşünürlər. Bu yanlış fikirlərdir. Ümumiyyətcə, Azərbaycanın onda investisiya mühiti korlanır. Yəni, Azərbaycan onda investisiya gəlməyəcək. Sahibkarın bacarığıdır ki, bankdan daha az faizlə kredit cəlb eləsin, daha uzun müddətə cəlb eləsin, işini qursun. Yəni, bunu dələduzluqda günahlandırmaq nə dərəcədə düzgündür? Yəni, bunun haqqında mən sosial şəbəkələrdə yazıram və qeyd edirəm ki, bu doğru yol deyil. Doğru yol başqa bir yoldur. Ona görə biz alternativ olaraq bir plan düşünmüşük. Siz bilirsiniz ki, Azərbaycanın agrolizingi və yaxud sahibkarlığa kömək milli fondu əsasən Rusiya istehsalı olan texnoloji xətlərin, maşın və mexanizmlərinin alışını və sonradan satışını həyata keçirir. Qeyd etdim ki, bir neçə dəfə bahalı qiymətə rəsmiləşdirirlər və bunu, ona görə də Azərbaycanda heç bir agrolizing vasitəsilə sahibkarlar həmin texnikalardan istifadə edə bilmir. Mən bu yaxınlarda Rusiyada səfərdə idim və mənim oradakı o tələbə yoldaşlarım hansı hökumət üzvləridir və bir neçə şirkətlə danışmışıq. Deyək ki, konkret olaraq Varonej Selmaşın mən İran və Azərbaycan üzrə bir dealer nümayəndəliyini açmışam və bunlar 2-4 faiz illik şərti olaraq istənilən Rusiya istehsalı olan taxıl elevatorundan tutmuş, un dəyirmanlarından tutmuş, su istehsalı sexlərinə qədər istənilən emal sənayesində lazım olan avadanlıqları
təklif edirlər 5 illiyinə. Bu vəsaiti Rusiya dövləti ayırır öz bankına, Rosexim banka. Rosexim bank xarici sahibkarları, yəni Rusiya malı alan sahibkarları. Yəni bu hökumət həm öz milli istehsalçılarını stimullaşdırır. Yəni istehsal dayanmasın deyən, həm də yüksək keyfiyyətli məhsullar təklif edir. Yəni sənaye məhsulları. Mən ona görə Azərbaycan sahibkarlarına müraciət edirəm ki, əgər sizə rüşvətsiz, şapkasız və real biznes üçün, Azərbaycan üçün lazım olan emal sənayesində, kənd təsərrüfatında texnoloji xətlər, maşın və mexanizmlər lazımdırsa Rusiya istehsalı, biz siz onu pulsuz, rüşvətsiz təklif edirik 2-4% illik. Buyurun, Azərbaycanın üçün siz çalışın, Azərbaycanın mal bolluğunu yaradın, cənab prezidentə dəstək olun öz fəaliyyətinizlə, biz də sizə o maliyyə dəstəyi təklif edirik. Amma bir məsələ var, Nazim əm. Bilirsiniz ki, kimsə hansısa bir iş görməyə cəhd eləyəndə digər monopolist qurumlar gəlib onun qarşısını alırlar. Ehtiyatlanmırsınız bundan? Yox, mən ehtiyatlanmıram. Çünki siz bir alternativ yaratmışsınız. Özü dedi, sahibkarlığa kömək milli fonduna demək olar ki, bir alternativdir bu. Çünki onlara sərf eləməyəcək sizin bu ucuz fəaliyyətiniz. Biz dövlət büdcəsindən heç bir yardım almadan... Mən qeyd edirəm ki, bu Rusiya hökumətinin öz milli istehsalçılarını stimullaşdırmaq proqramıdır və eksportu stimullaşdırmaq proqramıdır. Rusiya hökuməti faizsiz öz ölkədində istehsal olunan, məhsul istehsal edənlər, maşın mexanizm istehsal edilənləri vəsait verir, pulsuz, yəni faizsiz kredit verir. Və onlar əgər xarici partnerlarınla, əgər müqavilə bağlayıb, onlara həmin qeyd etdiyim texnoloji xətləri, maşın və mexanizmləri, traktorları tutmuş, istənilən mal, bizim Azərbaycan iqtisadiyyatında da əsasən Rusiya maşın mexanizmləri istifadə olunur. Yeri gəlmişkən onlar heç də qarmanalarından geri qalmır, əksinə keyfiyyət onlara bərabərdir, ancaq qiyməti 1-2 dəfə ucuzdur. Rusiyada siz bilirsiniz, iqtisadi böhran var, ancaq ixracı stimullaşdırmaq. Yəni bu analoji addımı mən Azərbaycan hökumətində də təklif edirəm ki, Azərbaycandan xaricə mal satan, xidmət göstərən şirkətləri, istehsalçıları stimullaşdırsın. Onlara ucuz, yəni faizsiz gərək kredit versinlər ki, onlar daha çox mal istehsal edəsinlər. Yəni analoji addımı Azərbaycanda atmaq olar. Bizim çox təəssüf edirəm ki, bizim qurumlar alqı satqı ilə məşğuldular. Bu malı Kamazı alaq Rusiyadan, üstünə 5 manat, 10 manat qoyaq 2 dəfə və sataq öz Azərbaycanlı bir iş adamımıza, özləri ki, bahalı qiymətə, həm də ki, çox pis şərtlərlə. Sizə birbaşa Rusiya istehsalçılarına çıxışı təmin edirik və bu da heç kəsin, mən hesab edirəm ki, cənab prezidentin apardığı siyasətə böyük bir dəstəkdir, böyük bir stimullaşdırıcı amildir və bizə lazım olan, Azərbaycana lazım olan mal bolluğu yaratmaq. Mal bolluğu yaradılırsa, təbii ki, qiymətlər optimallaşır. Hökumətin sosial yükü azalır. Vətəndaşlar daha az vəsaitlə daha çox məhsul almağa imkan tapırlar. Yəni, bunu iqtisadiyyatdan az çox başı çıxan 5-ci sinif şagirdə də bunu bilir ki, Azərbaycanda ixracı stimullaşdırmaq üçün ilk növbədə daxili istehsalı artırmaq lazımdır ki, daxili bazar təmin olunsun, ondan sonra daha keyfiyyətli məhsulu xaricə sata biləcək. Nazim Əmkən təsərrüfatına söz düşmüşkən, keçmiş həmkarlarınızdan biri, deputat Hadır Əcəbli söyləyib ki, ünvanlı sosial yardımların yerinə insanlara qoyunlar verilsin və bu da kənd təsərrüfatının inkişafı üçün, həm də onların gəlirləri üçün xeyirlidir. Necə təklifdir? Bu təklifə bir mənalı yanaşmaq mümkün deyil. Əslində, o konsepsiyasının içərisində bir müsbət məqam var ki, insanlara hələ baxımlığı öyrətmək olmaz. Əslində, sonradan aydınlıq gətirib və deyib ki, insanlara balıq yox, tilov vermək lazımdır. Amma o tilovu üçün hansı gölə göndərəcəklərini, gölü necə verəcəklərini deməyib. Biz bunu 10 il əvvəl təklif edirdik ki, insanlara balıq yox, balıqı tutmaq üçün şərait yaratmaq lazım, tilov verməli. Biz də yaxşı, ümumi dünya ticarət təşkilatına daxil olmadan biz nə cür bunu yəni o tilovu verməyə yolları var axı. Tilovu elə birbaşa versək də o balıq tuta bilməcək. Bunu öyrədilməsi lazımdır. Hovuza girmək üçün bir üzməyi bacarmaq lazımdır. O necə ki, üzən məzənnə məsələsində bizim hörmətli həmkarlarımız Mərkəzi Bankı və hökuməti əleştirir. Ona görə biz bu təklifləri 10 illər bundan qabaq vermişik.
Və bu təklif ondan ibarətdir ki, Azərbaycan sahibkarı ona mane olunmasın. Azərbaycan sahibkarı öz ailəsini saxlamaq üçün istənilən çətinliyə qatlaşacaq. Sadəcə olaraq ona ucuz maliyyə resurslarına çıxışı təmin etmək lazımdır. Ucuz maliyyə resurslarına çıxış üçün də sahibkarın üzərində bir neçə qurum yaratmaq lazım deyil. Ona onun işinə mane olan qurumlar, o cümlədən sahibkarlar kömək milli fondu. Bu tipli layihələr uzaqlaşmalı, o cümlədən KİVƏ dəstək fondu da, QHT-lərə dəstək şurası da. Bunların hamısı ləğv olunmalıdır. Normal ölkədə, normal ölkədə belə qurumlar yoxdur. Bunlar əslində bürokratik aparatlardır, pulun bölünməsi üçün bir mexanizmlər fikirləşirlər. Mən bunu dəfələrlə demişəm, elə sizin Azadlıq Radiosunda da vaxtilə büdcəni sağmalı nəyə döndəriblər, hərə bir layihə gətirir ortalığa. Məramı, kökündə duran məsələ yaxşı məram da olsa, ancaq nəticədə bunun həyata keçirilməsi çox eybəcər şəkildə həyata keçir. Kim kimə yaxındır, ona daha çox vəsait ayırır. Və bu da açıq-aşkar. Jurnalistlərə ev tikirik, hansı jurnalistlərə verilir, bu problemə çevrilir. Reklam bazarı yoxdur, bəziləri bu haqqda fikirləşirlər. Ancaq ümumi sahibkarlıq mühiti hamısının kökü gəlir çıxır inhisarçılığa bağlanır. Nə qədər ki ölkədə inhisarçılıq var, biz bundan əziyyət çəkəcəyik istehlakçılar olaraq. Normal, optimal qiymət müəyyən olunmayacaq və bazar instrumentləri işləməyəcək. Ona görə dövlət əslində iqtisadiyyatdan kənar durmalıdır. Yəni sahibkarlıq fəaliyyəti ilə məşğul olmamalıdır dövlət orqanları. Və sahibkarlığa mümkün şəraitin yaradılması təkcə deklarativ xarakterli deyil. Hər hansı bir qanunun qərarın qəbul olunması ilə deyil. Çox təəssüf edirəm ki, bir nəfər hansı bir yerə təyin edəndə öz qohum əqrəblarını başına yığır. Bu böyük problemdir. İstənilən halda o sahibkara əgər şərait yaratmayacaqsa, o sahibkarı yoxlayan orqanlardan gedir söhbət. Düzdür, cənab prezidenti mən təşəkkür edirəm ki, elə bugün biz də Loğmət Klinikasına lisenziyanı müddəsiz aldıq. Yəni bu o bizim təşəkkür edən bizim illər boyu bu barədə lisenziyalar haqqında danışırdı ki, lisenziyanın müddəti olmamalıdır. Lisenziyaya rüsumlar çox ciddi, yüksək səviyyədə olmamalıdır. Əslində lisenziyanı ayrı-ayrı mərkəzi icra hakimiyyəti orqanları verməməlidir. Bunu biz dəfələrlə danışmışıq neçə proqramlarda. Çox sağ olsun, cənab prezident o qərarı qəbul elədi. Vətəndaşlar da, sahibkarlar da ondan yararlanırlar. Bunun davamı olmalıdır. Bunun davamı təbii ki, nazirliklərin cildirməsi prosesi getməlidir. Nazirliklər, belə demək olsun, mərkəzi icra hakimiyyəti orqanları müəyyən siyasət müəyyən etməlidirlər. Hansı sahədə, hansı dövlət siyasəti yürüdülür? Ancaq əksər nazirliklərin biz baxırıq tabiçiliyində təsərrüfat hesablı MMC-lər var. Onlar xidmət göstərirlər, onlar sahibkarlıq fəaliyyəti ilə məşğul olurlar. Bu sahələr əslində sahibkarlığa açıq olmalıdır. Ümumi Dünya Ticarət Təşkilatının tələbi də ondan ibarətdir ki, maraqların toqquşması baş verməsin. Yəni bu maraqlar toqquşanda dövlət məmuru öz biznesini idarə edəcək. Əsas da odur ki, məsələnin kökündə duran hökumət cavanlaşmalıdır. Hökumət üzvləri kim ki bizneslə məşğul olur, o məmurları biznesdən, biznesin yanına göndərmək lazımdır. Onu dövlət idarəçiliyindən kənarlaşdırmaq lazımdır. Məmur biznesmen ola bilməz. Normal yerdə biznes adamı təkcə dövlətin qarşısında öhdəliyi onun vergisinin ödənilməsidir vaxtı-vaxtında. Ona görə bunlara şərait yaradaq ki, daha çox bal istehsal edilənsinlər. Çox gözəl məmurlarımız var ki, yeri gəlmişkən çox gözəl biznes adamlarıdır. Onların biznes təfəkkürü çox yaxşı inkişaf edilib. Və mən onlara təklif edirəm ki, rahat geçsinlər, öz bizneslərinin başında idarə edilsinlər. Amma məmur olmaq da onlara bir növ sərf edir ki, onlar həmin istədikləri sahəni, biznesdə olduqları sahəni monopoliyaya ala bilirlər və qanunları da istədikləri formada, bilirsiniz ki, parlamentdə də deputatlar bəzən məmurların adamları kimi tanınırlar, qanunvericiliyə belə deyək, təzyiq edib və yaxud da hansısa formada təsir edib, qanunları da öz istədikləri formaya sala bilirlər. Güman edirik ki, bu islahatlar davam olacaq və məmurların biznesdən kənarlaşdırılması prosesi baş verəcək, inhisarçılıq aradan qalxacaq və Azərbaycan sahibkarlığı inkişaf edəcək. Yəni, kökündə duran məsələ budur. İnşallah ki, bu indiki durumda neftin qiymətləri aşağı olan zaman bu islahatlar daha da sürətlənəcək və ələvə gəlirlərin gəlməsi üçün dövlət büdcəsinə sahibkarlıq mühiti daha da şəffaf olmalıdır, rəqabət mühiti daha da güclü olmalıdır və investisiyaların təşviqi həyata keçirilməlidir. Bu dövlət büdcəsi hesabına yox,
Onlar da nə vaxt olur investisiyanın mühiti? Bax, sahibkarlar həbs olunursa, dələduzluq maddəsi ilə kredit götürdüyünə görə bu ölkəyə biznes gəlməyəcək, pul gəlməyəcək. Bunları asanlaşdırmaq lazımdır. Maliyyə çıxışı asanlaşdırmalı, ucuz maliyyə resurslarını. Niyə biz öz vəsaitlərimizi xaricdə 0.75% 1%-ə qədər saxlayırıq, ancaq Azərbaycan banklarında sahibkarlar 16, 18, 20 bəzən də istehlak kreditləri daha yüksək faizdən resurs cəlb edirlər. Ona görə bankların şəffaflandırılması prosesi gedir. Bu da ümumi Azərbaycanda iqtisadiyyatın insardan qurtulması, məmurun biznesdən kənarlaşdırılması prosesində davam etməlidir. Nazim əmim, çox az vaxtımız qalıb. Demək olar ki, 1-2 dəqiqə vaxtımız qalıb. Mən istəyərdim ki, bir məsələyə münasibət bildirim. Demək ol, ekspertlər bildirirlər ki, mart ayının sonu və yaxud da ki, bəziləri bunu Novruz bayramı ərəfəsində deyirlər, aprelin əvvəlində növbəti devalvasiya gözlənilir. Bu yaxınlarda Mərkəz Bankı rəhbəri Elmar Rüstəmov da çıxdı, deyir ki, devalvasiya olmayacaq və bu xalqı daha da təşvişə saldı. Çünki o adətən iki devalvasiyada onun bu sözləri və yaxud Mərkəz Bankı məlumatından sonra, 2-3 gün sonra baş verdi. İndi insanlar devalvasiya gözlənilir, sizin proqnozunuz nədir? Ölkəyə gələn valyutanın, ölkədən çıxan valyutanın müqayisəsində devalvasiya baş verib verməyəcəyi onda müəyyən olunur. Mən güman etmirəm ki, kəskin belə kurs fərqliyi ola bilər. Yenə də təkrar edirəm, Azərbaycan iqtisadiyyatı əsas neft produktlarından asılı olduğuna görə, neft gəlirlərindən belə demək olsun, neft dollarlarından asılı olduğuna görə, əgər neftin qiyməti 35 dollardan aşağı uzun müddət qalacaqsa, yenidən manatın ucuzlaşması prosesi ola bilər. Əgər bu civarda qalacaqsa ki, indiki səviyyədə qalması mümkündür. Yəni, ölkəyə nə qədər valyuta gəlir, ölkədən nə qədər... Bunun açıq bazarda, valyuta birjalarında bu açıq olsa, biz onun proqnozunu verə bilərdik. Mən də hörmətli həmkarlarımıza onu tövsiyə edirəm ki, belə proqnoz verəndə ehtiyatlı olsunlar. Çünki ajataş fonunda əslində 20-30% milli valyutanın ucuzlaşması prosesi gedir. Yəni, bu bütün ölkələrdə budur. Əgər bütün ekspertlər çıxıb televiziyada desələr ki, ay cəmaat, sabah devalvasiya olacaq, hamı qaçacaq manatını dollara çevirməyə. Ona görə xarici iqtisadi əlaqələrlə məşğul olmayan şəxslər, adi maaş alıb Azərbaycanda dolanan insanların dollar alıb saxlanmasına heç bir ehtiyacları yoxdur. Bu, iki dəfə vətəndaşı xərcə salır. Dolların konvertasiyası və digər məsələlər. Ona görə mən tövsiyə edərəm ki, Mərkəzi Bank atdığı addımları şəffaf olaraq vətəndaşlarımıza çatdırsın. Valyuta birjasında gedən prosesləri, tələb təklifi bizə normal versin. Biz də onun proqnozunu verə bilək ki, bu manatın kursu hansı istiqamətə gedər ya getməz. Yəni, bu rəqəmlər olmayanda biz fala baxmış kimi görünürəm. Həmin həmkarlarımla onu tövsiyə edirəm ki, belə proqnozlar verməsinlər. Təşəkkür edirəm, Nazim. Sizə təşəkkür edirəm. Yanımıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün Aktual Verişinin qonağı iqtisadçı alim Nazim Məmmədov idi. Bugünkü Aktual Veriş öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.